Salam dostlar, bu gün OTK 11-ci sinifə 1 martda düşmüş Azərbaycan dilinin qrammatika suallarına baxacağıq. Başlayaq birinci sualla. Deyir, mübariz adam üçün məğlubiyyət ardı cümləsinin sintaktik təhlillə bağlı yanlış fikirlər istəyir. İlk öncə nəzərə çatdıraq ki, buradan yanlış fikirlər istəyir. Deməli, cümlənin təhlil olunmuş şəkli bu şəkildədir. Ardı il birlikdə, ardı il məğlubiyyət kim üçün, adam üçün, necə mübariz adam üçün. Bu da təyin olacaq. Deməli, deyir ki, nəqli cümlədir, düzdür, nəqli cümlə. Ümumi şəxsi cümlədir. Ümumi şəxsi cümlə deyil, deməli, 2-ni götürürük. Cümlə üzvlərinə görə təhlili bizim dediyimiz kimi olar, olmayacaq bizim dediyimiz kimi. Çünki burada mübtəda tamamlıq xəbər deyir. Biz burada göstərdim necə olmalıdır. 2-3 olacaq cavabımız Y variantı. Söz birləşməsinin ifadə olunan cümlə üzvü yoxdur deyir. Yoxdur, həqiqətən də yoxdur. Çünki adam üçün olanda üçün burada qoşma olduğu üçün söz birləşməsi yaratmıyor. Deməli, ikinciyə baxaq. Sonuncu sahiti uzun tələffüz olunan sözlərdir. Deməli, burada kor təbii biri 1-dir, biri 4-dür, biri də ki 3-dür. Rütubət sözündə son sahit uzun tələffüz olunmayıb. Dahiyanə sözündə də əd uzun son sahit, o da uzun tələffüz olunmayıb. Deməli, cavabımız 1, 3, 4 olacaq, Y variantı. 3-də deyir, tərkibində həmzə sözcüklər olmayan hansı cümlədə tabisizlik əlaqəsi var? Deməli, başlayaq A variantına baxaq. Deməli, burada var bir istər, 2 dənə istər var, amma bunlar ayrı-ayrı mübtədalara aiddir və burada isə bağlayıcısı ilə bağlanıb. Yəni, bu cümlələr tabeslik əlaqəsindədirlər. Ona görə də cavabımız A variantı olacaq. Keçək 4-cü suala. Deməli, 4-cü sual deyir ki, Samir durğu işarələri ilə bərpa edilərsə, hansı vasitəsinin iki sxemini olur? Deyir, Samir, bəli, gələcəyim dedi, biraz keçə bilərəm. Burada götürək Samirdən sonra qoşan nöqtə, sonra dırnaq açırıq. Deməli, bəli, gələcəyim dedi, vergül tire, biraz keçə bilərəm, sonra da dırnağı bağlayırıq, nöqtəni qoyuruq və bu Samir sözü müəllifin nitqidir. Dedi sözü də müəllifin nitqidir, amma bunlar vasitəsiz nitqdir. Çünki müəllifin özü demir, Samirin dediyini göstərir. Ona görə cavabımız D variantı olacaq. Sonra 5-ci sualda üzərində rəqəm yazılmış hansı söz isim deyil, lakin ismi sualına cavab verir. Baxsaq ki, bura avtobusdakılar isim deyil, çünki dakı ilə burada bağlanıb. Bu dakı sifət düzəldir, amma la şəkilçisini qəbul edib deyə isimləşib, deməli elə 1 olacaq, cavabımız D variantı. Ana yox, körpə sözü zaten sifətdir və sifətin yerində işlənib. Başqa da ki, yoxdur, elə bir söz. 6. Cümlələrdən birdə vergül işarəsindən düzgün istifadə olunmayıb. Bilirik ki, sanki elə bil güya kimi modal sözlərdən sonra vergül işarəsi qoyulmur, amma A variantına qoyulub. Yaxşılıq elə minnət qoyma cümlələri arasında qoyulub. Ey nidadı çağırış nidası qoyulur. Qızılın dostu qızıl sahibinin düşməni çoxdur. Bu da cümlələr deməli arasında işlənib. Bu da vergül düzdür. Həmzə sözləri bir-birinə var. Qızılın dostu qızıl sahibinin düşməni çoxdur. Deməli, burada Y-də elm başın tacı, pul isə əsarət zənciridir. Burada da isə var, cümlələr bir-birinə bağlayıb deyə vergül qoyulub düzdür. Deməli, 7-yə baxaq. Bir klaster tamamlaya bilən nümunələri müəyyən edin. Başlanğıc formasında 2 leksik çəkilişi olan sözdür. Deməli, bağ sözü, sözün köküdür. Layıcı. Burada 2 dənədir. Düzdür, deməli bu fikir. Deməli düzləri seçməliyik. Gözəl sözün kökü, gözəlləş deyirəm. Burada 2 dənədir, bunu götürdük. Başlanğıc forma dediyinə görə başlanğıc forma budur. Çox, çoxal, çoxalt və çoxaltdır. Deməli, burada da başlanğıc forması belə götürülməlidir və burada 3 dənə leksik çəkilişi olacaq deyə bunu götürmürük. Söz, sözləşmək, burada bir dənədir ümumiyyətlə, ona görə bunu götürmürük. Burada da yol, yoldaş, yoldaşlıq da, bu da belə götürüləcək. Deməli, cavabımız 1-4 olacaq. Son samiti fərqli tələffüz olunan sözlər müəyyən edin. Əmlak sözünün tələffüz olunmur, çürük sözündə olunur, çürük olur. Dənli sözü dənli kimi olur, ona görə buna götürürük. Xərac sözü xərac olur, buna götürürük. Miras sözü olmur, miskin sözündə də fərqli tələffüz olunmur. Deməli, cavabımız 2, 4, 6 olacaq. Deməli, sonra 9-cu sualda deyir, yalnız əsas nitq hissəsindən ibarət cümlədir. Deməli, B-də üçün var, getdi. Burada ən var, necə var.
təri ilə deməli cavabımız variantlar çıxır, cavabımız A variantıdır. Yerinə görə söz birləşməsinin əsas fəsil tərəfi ola bilər. Biz baxsaq ki, bu əlbəttə modal sözdür. Getdi beləliklə də elə modal sözdür eyni vaxtda. Həm də ara söz kimi işləmdə. Deməli 5 ilə çıxdıq. Deməli cavabımız 1, 3 və 2. 1, 2, 3 B variantı. Bu qədər dostlar. Qrammatika sualları bu qədər idi. Asan düşmüşdü bu dəfə. Ümidvaram yaxşı yazmısınız. Sağ olun, salamat qalın.